Vətən uğrunda öz canından keçən oğullardan biri də Nüsrət Telmanoğlu Mehdiyevdir. Nüsrət 1999-cu il yanvar ayının 1-də Sabirabad rayon Bala Həşimxanlı kəndində dünyaya göz açmışdır. 2006-cı ildə Bala Həşimxanlı kənd tam orta məktəbinin 1-ci sinifinə qədəm qoyan Nüsrət, elə ilk gündən fəallığı və dərslərdə hazır cavablığı ilə sinif yoldaşları arasında fərqlənir. 2017-ci ildə həmin məktəbi müvəffəqiyyətlə bitirərək məzun olur. Məktəb müəllimlərinin və kənd sakinlərinin xatirəsində Nüsrət təlim-tərbiyəli, böyük, kiçiyə hörmət edən nümunəvi bir insan kimi qalmışdır. 2019-cu ilin aprel ayında vətənə olan borcunu yerinə yetirmək üçün Nüsrət Sabirabad rayon hərbi komissarlığı tərəfindən həqiqi hərbi xidmətə çağırılır. İlk hərbi xidmətinə Daşkəsən rayonunun ən sayılı hərbi hissəsində başlamış və elə ilk gündən komandirləri və əsgər yoldaşları arasında böyük hörmətə sahib olmuşdur. İkinci Qarabağ müharibəsinin ilk günlərindən sinəsini düşmənə sipər edən Nüsrət, Murovdağ yüksəkliyin alınması uğrunda düşmənlə qarşı-qarşıya gəlmiş və döyüşlərdə böyük igidliklər göstərmişdir. Allahu Əkbər sözünü özünə şüar edən Nüsrət, gülər üzlə torpaqlarımızın alınması uğrunda şəhidlik zirvəsinə yüksəlmişdir. Allah qatında yüksək zirvələrdən biri olan şəhidlik zirvəsinə yüksələn Mehdiyev Nüsrət, sentyabr ayının 29-da Sabirabad rayon Bala Həşimxanlı kənd qəbristanlığında torpağa tapşırılmışdır. Allah bütün şəhidlərimizə rəhmət etsin.